Canım Bakı, kanım Bakı, ana vətən. Yaranmışsan xalqımızın qüdrətindən. Qara qanın qaranlığa işıq saçır. Ağ günlərə gələcəyə yollar açır. Dost dörd ürək, dörd yoldaşıq biz. Birdir arzumuz, istəklərimiz. Ayrılmaz dostlarıq biz. Tükənməzdir qüvvəmiz. Qarşımızda baş əyir. Mavi dağları dərək. La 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 la. Sənsən həyatım, qolum qanadım. Şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar. Şöhrətim şanım Azərbaycan. Biz sizlərin rahatlığı üçün bugün iş başındayıq. Siz də bizim üçün öz sağlamlığınızı qorumaq üçün evdə qalın, sağlam qalın.